yanma, vay, dükkan yanma. Mən öz dəstəm adından deyirəm ki, yəni biz hal-hazırda film çəkilişində olsaq da, film çəkilişində olsaq da, yəni məqsədimiz ancaq Qarabağda işğaldan azad edəməkdir və hamımızda buna hazırdır. İnşallah ki, Allah görsə, cənab prezident Azərbaycanın torpağının hər qarışığında buradakı bütün oğlanlar döyüşməyə hazırdır. Fərq eləməz aktoriyyəti və surəyyəti hamı döyüşməyə hazırdır. İndi də filmin baş prodüsörü ilə bizim operatörümüz. Kuruluşçu operatör. Kuruluşçu operatör. İlkem Keşek sözü. İlk önce Sərşənbə bayramı. İkinci Sərşənbə. Nowruz bayramı mübarək olsun. Bizde de çekiş. Motor! Rejissorumuz da geldi çıktı yanımıza. Rejissorumuz da yanımıza. Hamımız uğurlar olsun. Başlayın. Hamı öz yerine. Bayrağı. Yok, o ağlıyorsunuz, ağlıyorsunuz. Bir daha buraya baksın, bizi bayrağımız sanca olur. Yok. Ağlamak biraz gülmeye, çok da lazım. İki sevinç, hem sevinç hem kədər yaşasın. Deməli, bir dəqiqə sakitçidir. Əhməd anı görürmür? Görünəcək o? Hə, görürmür. Ha, yaxşı olub, belə bax. Bu da əla. Ortadakı... Bir də görsün, mənə görürmür.
Karabağ heç vaxt sizin olmayacaq! Bilirsən, heç vaxt sizin olmayacaq! Vur! Vur!